12-14 sentyabr 2022-ci il tarixlərində Ermənistan-Azərbaycan sərhəddində baş verən silahlı toqquşmalardan sonra tərəflər arasında atəşkəs razılığı əldə olunub. Artıq 3 gündür ki, atəşkəs razılaşmasına riayət olunur. Bununla belə sərhəddə təhlükənin aradan qalxmadığı, vəziyyətin gərgin olduğu deyilir. Eyni zamanda Ermənistan silahlı qüvvələrinin atəşkəsi pozaraq yenidən təxribata əl atacağı da istisna edilmir. Məsələ ilə bağlı Modern Azad danışan hərbi ekspert Üzeyir Cəfərov bildirib ki, atəşkəs haqqında razılaşma xəbəri Rusiyadan verilib. Ötən gün Səmərqənd sammitində çıxış edən ölkə başçısı dedi ki, Ermənistan tərəfi atəşkəsə 2 gündür əməl idi. Lakin ermənilərin öhdəliyə sonadək riayət edəcəyinə zəmanət vermək mümkün deyil. Ekspert hesab edir ki, sərhəddəki toqquşmalardan sonra döyüşün dayandırılması Ermənistanın çoxsaylı itkilər verməsi ilə əlaqədardır. Onun sözlərinə görə rəsmi olaraq atəşkəs haqqında elan verilməyib. Bu baxımdan o atəşkəsin uzun çəkməyəcəyini söylüyor. Şəhidlərimizin sayı 79-a çatıb. Yaralananların sayı isə 282 nəfərdir. Müdafiə Nazirliyinin məlumatına görə onlardan 115-nin vəziyyəti kafidir. 43 nəfər isə ordu sıralarına geri qayıdıb. 103 nəfərin vəziyyəti orta ağır, 21 nəfərin vəziyyəti daha ağırdır. Həmin 21 yaralı arasında ola bilsin ki, dünyasını dəyişənlər də oldu. Güllə və qəlpə yaraları öz fəsadlarını 12 gün ərzində göstərir. Yenə deyirəm, Allah qorusun, ancaq yaralılardan dünyasını dəyişənlər ola bilər. Hər halda dua edək ki, onlara heç nə olmasın. Ekspert Azərbaycan ordusunun humanist davranışını xatırladaraq ki, hərbçilərimizin yaralı erməni əsgərə tibbi yardım etdiyini sözlərinə əlavə edir. Yaralı erməni əsgərinə yardım göstərilməsini əks etdirən video yayılıb. Bu elə belə deyil. Düşmən başa düşməlidir ki, hətta onun əsirləri eyni zamanda döyüş meydanındakı yaralıları ilə Azərbaycan humanist davranır və beynəlxalq hüquq çərçivəsində addım atır. Eyni addımı biz Ermənistan tərəfindən gözləyirik. Hərbi ekspert hesab edir ki, Azərbaycan-Ermənistan sərhəddində sabit vəziyyət uzun sürməyəcək. Mən indiki sakitliyin davam edəcəyini düşünmürəm. Çünki Ermənistana havadarlıq edənlərin İrəvana səfərləri başlayır. ABŞ Kongresinin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi bugün İrəvana gəlib, o Paşinyana dəstəyini çatdıracaq, həmçinin digər gələnlərdə. Bir sözlə, vəziyyət hələ gərgin olaraq qalır, həm də Paşinyanın sakitləşməsi gözlənilmir. Çünki Paşinyana itirdiyi mövqələri geri qaytarmaq lazım gələcək. O, hansısa uğur qazanaraq Azərbaycan ordusunu cəzalandırdığını daxili auditoriyaya göstərməyə çalışacaq. Biz isə öz növbəmizdə Rusiyanın eləcə də Amerikanın vədlərinə inanmamalıyıq. Bir həftə 10 gün xalqımız və ordumuz ayıq-sayıq olmalıdır. Düzdür, başımız şanlı şəhidlərimizin dəfninə, yaralılarımızın müalicəsinə qarışıb. Unutmayaq ki, zabit və əsgərlərin cəmləşdiyi mövqələrə düşmənin xain hücumları davam edəcək. Bunlar bu hücumları həm artilleriyadan, həm də minaatanlardan edəcəklər. Xatırladaq ki, sentyabrın 13-də Azərbaycan silahlı qüvvələrinin mövqələri Ermənistan ordusunun mövqələrindən atəşə tutulmuş, nəticədə geniş miqyaslı təxribat törədilmişdi. Bu döyüşlərdə Azərbaycan tərəfi 79 şəhid verib. Ermənistanın isə rəsmi məlumatı görə 135 hərbçisi ölüb. Sentyabrın 14-ü axşam saatlarında atəşkəslə bağlı razılıq əldə olunub.